çıkarsın. Bir çürdanır ile gel, o bir terli alnından. Bakın onsa çürdanlara gidip de terli yemezsin. İstaman yeri. Ahmet bala, gül bala. Mehruz, kazak öyle. Onsa sizi, bale. Aziz YouTube dinleyicileri. Aziz YouTube bakıcıları. Eli bala mektabına güzel kıymet verenler. Narını belə ifa edirlər. 13 yaşının içində, 10 yaşının içində, 15 yaşının içində. Cürbəcür xallar, cürbəcür xanələr. Hamısı ölçüsü də yerində, sürətli çalğıda. Yəni, mən hər dəfə təkrar edirəm, çünki... Yəni, yenə irad tutuldu üçün... Biraz... Yəni, Əhməd də sürətli çalsın. 10 yaşında uşaqdan sən məsul, bundan artıq sürət istəyirsən, hə? Və yaxud, Bəhruz, Elmir, sürət də yerindədir, xallar da yerindədir. Mən tam qətiyyəti ilə deyirəm ki, bu yaşda belə nağara ifaçıları varsa çıxsınlar ortalığa görək. Mən hələ görmürəm. Yəni, mən Dəniz müəllim sağ olsun. Gözəl qardaşlar bizləri həmişə dəstəkləyiblər. Yəni, gördüyümüz işlərin qiymətini o gözəl qardaşlarından almışıq. Allah canına sağlıq versin. Yəni, bizi dünyanın hər yerindən izləyirlər. Yəni, buradan bir salamımızı göndərək. Şalom aleykum, İzrail. Sergey Davudov, Privet Studium TV. Вот. Ты со мной разговаривал, ты сказал, Бахрус, лучше... Ахмед Бала, он как играет, а Эльмир Вундеркинг, да? Вот, вот это Эльмир Бала. Приветствуем тебя. Yani dünyanın her yerinden bizi izleyirler. Sochi'de bizim talebemiz. Hey, приветствуем. Rostov'da başka bala. Yani bunların hamısını Fahrettin abiydi, İstanbul'udu. Yani Orhan'ımızdı, Serhan'ımızdı. Mehdi Hüseyin'i sağ olsun. Azərbaycanın bölgələrindən həmişə o Sərxan bala var, orada yazır, bal kimi, bal kimi. Yəni, gördüyümüz işlərin hamısının qiymətini alır, elə şəhərimizin özündə, sağ olsun. Yəni, demirəm, ağamin deyir ki, maşallah, Əhməd deyib, qeyri-adi səslər çıxardır, qeyri-adi səslər. Yəni, bunun da hamısının başında duran Evdəniz müəllimdir. Yəni, mən deyirəm, mən Evdəniz müəllim heç o Obisin ağır əqbasıları kimi 3-4 dənə uşağı çıxardıq. Özü çox, mən özüm üçün çalmıram. Mən tələbə üçün, mən tələbənin ögədir. Allah canına sağlıq versin burdan. Salamlayaq, böyük ağamın danışdıq. Allah canına sağlıq versin. Muradı salamlayaq. Ağabalıqlı. Gələnə Allah qoysa qabiliyyətdən intiham verirəsən, inşallah Allahın köməkindən Konservatoriya qabılı olacaqsan, biz onu gözləyirik. Zahir əminizi salamlayam, əmir canlarım. Respublikanın hər yerini salamlayırıq, Allah hamısına can sağlığı versin. Qubanı salamlayaq, Fuad qardaş başda olmaqla bütün Quba musiqçilərini. Ələddin əminiz də ki, Ələddin əminiz də, Kürdəmi də həmişə deyək ki, gözləyirəm deyək üçün də. Allah qoysa deyək bir toyumuz olacaq. Deyir, lazım aldım, o uşaqların üçü də gəlməlidir. Elmir də, Əhməd bala da, Bəhruz bala da. Deyir, Əhməd bala deyir, o köylək kişilər kimi çalır. Bəhruzun da deyir, əlini səsini deyir, o qədər ləzzətli, damlı səs verir. Allah canlarına sağlıq versin. Buradan Ələddin əminiz başda olmaqla bütün Kürdəmir musiqisilərini salamlayıram. Allah hamısına can sağlıq versin. Neyəyək, bir dənə Elmir Kürdəmirimiz var da. Eldəniz müəllimin yaşayış yeri Gəncə şəhəri, iş yerimiz Dəmir Oslar Mədəniyyət Sarayının qapısı xalqımın balalarının üzünə açıqdır. Biz həmişə hazırıq, dərbələri qəbul eləyək. Ay, Elmir bala, öz böyüklərimizdən övgənirik və tələbələrlə paylaşmağa. O şəkil qoymuşdular da, şəkilləri o qızıl olmuq deyirlər. Orada çox dahi sənətkarlar var idi. Mənim də yəni, şəkilimi ora qoyublar. Çox, Allah canına sağlıq versin, kimsə də məsləhət bir qoyur, özünün məsləhətindən. Yəni, mən
O şəkili göndərməmişəm. Seç qorxular. Allah hamısına can sağlığı versin. Biz həmişə öz böyüklərimizlə, böyük sənətkarlarımızla fəxr eləmişik. Öpürəm hamınızı. Keçirdən versin.